Yenə bağça, yenə qlobal məsələlər. Bir xəbər olaraq üzümüzü tutduq məşhur bağça problemlərinə. Çünki bu gündəm məsələ ilə bağlı şikayətlərin ardı arası kəsilmir. Kanalımıza səs yazısı ilə müraciət edən valideyn iddia edir ki, son zamanda gündəmdə olduğundan xəbərdar bağça müdirələri yer olmadığını söyləyirlər. Xanımın iddialarına görə getdiyi Biləcəri qəsəbəsi 294, 292, 296 saylı bağçalar onun övladını qəbul etməyiblər. 295 saylı bağçada isə yer var, amma 200 manata. Başqa brend bağçalara baxanda nisbətən insaflı olan 200 manat istəyən bağçada aylıq 40 manat fond pulu da yığılır. Hələ bu fond pulu ilə iş bitmir, çünki müəllimlərə hörmət bu məbləğə daxil deyil. Gərək ki, onların hörməti də ayrıca olsun. Yenə də bu əl çirki məsələsini standart olaraq müdirə özü yox, öz köməkçisi ilə həll edir. Aldıq maddə içində nə daxildir? Yəni ki, mənələri qonusu pensiyonu özləşməsi. Ha, bu postda postluqdur. Amma tədiyinin içində həm evli işliyi var, su işliyi var, yəni huzur işliyi olacaq, özünə gələn işlərimiz, amma o da olacaq. Yəni hər şey ürün içində də rəqsi, o da gözlər. Qaç bağ kaç yaşadınız? Sağ 8-dən 6 çıxdıq. Sən 6-dən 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 6-dən